Yani Mehmet Bey, biz kurultayımızı iyun ayında geçirdik. Bu ilin iyun ayında. 28 mayda da Türkiye'de prezident seçicilerin ikinci turu geçirilmişti. Azerbaycan halkı özü demokratik, rəqabətli seçici görmədiyinə görə Türkiye'deki seçiciləri çok dikkatle izlemişti ve halkımız biraz heyecanlanmıştı. Garipsemişik biz de seçici görmemişik geçen müddətdir. Azad rəqabət görmemişik ve ben de o kontekste kurultayda məhz Türkiye'deki seçicilere benzer. Hatta yadımda dışı dedim, hiç olmasa orada olan rekabet imkanının bir 50% imkanı ile seçki geçirmeye çağırdım Azerbaycan hakimiyetini. Ama indi geçirilen seçiciler her hansı bir rekabet mühitinden mahrumdur axı. O seçici çağırışına cevap değil axı. Əksine, məhz növbəti dəfə seçiciləri oğurlamaq cəhdidir. Növbəti dəfə seçki kampaniyası olmadan, rəqabət olmadan sadəcə notarial qaydada hakimiyyət mandatını uzatmaq cəhdidir. Kiçik bir ölkə, təsəvvür edin 10 milyon əhalisi olan bir ölkədə bugün hüquq müdafiəçilərinin hazırladığı siyahılarda 254 nəfər siyasi məhbusun varlığından söhbət gedir. Yer gəlmişkən, seçkilərlə bağlı BBC-nin hazırlayıb bütün dünyaya yaydığı bir xəbər var. Orada mənə də istinad olunub. Ama özleri mensiz bunu yazıblar ki, bu seçkilərin keçirildiği Azerbaycan'da siyasi hüquqlar müqayisə olunur, təsəvvür edin, Myanmar'la. Bu ölkə, bu bizi müqayisə ediblər Rusya, Belarus, Türkmenistan'la. Yani BBC bütün dünyanın karşısında Azerbaycan'daki siyasi vəziyyəti dediğim ölkələrlə müqayisə edib. Ve orada xüsusi olarak vurguluyor ki, ölkədə 200 nəfərdən artıq siyasi məhbus var. Sentyabr ayında Avropa Parlamentinin qəbul etdiyi qətnamədə də 200 nəfərdən artıq məhbusdan söhbət gedirdi. Bir ölkədə 200 nəfərdən artıq məhbus olan bir vəziyyətdə hansı demokratik seçkidən, hansı azad rəqabətdən söhbət gedə bilər? Yeri gəlmişkən, Azərbaycanda siyasi məhbus sayı 2014-cü ildən 100 nəfərdən aşağı düşmürdü. Amma məhz bu il bu rəqəm 2 dəfə artıb. Bir ilin ərzində, yəni seçkiyə, bu növbədən kənar adlandırdığı bu qəfil seçkiyə getməzdən öncə İlham Əliyev hakimiyyəti Azərbaycanda siyasi məhbusların sayını tarixi zirvəyə qaldırır. Yəni tarixi zirvədə bir yalnız istisna var ki, Amon hadisələrindən sonra 94-2000-ci illər arasında o zaman say daha artıq olub. Amma bu konkret Amon hadisələri ilə bağlıdır. Amma siyasi zəmində bəli, müstəqillik tariximizdə 254 siyasi məhbus məhz bu il yaranıb və onun yarıdan çoxu elə bu il həbs olunub. Yəni belə bir kütləvi həbslər şəraitində, bilirsiniz, ölkədə hüquq müdafiə təşkilatları da çökdürülüb. Əslində yaxşı işləyə bilən, fəaliyyət göstərə bilən hüquq müdafiə təşkilatı olsaydı, hesabat olardı və məlum olardı ki, məsələn, bütün il ərzində, il ərzində hələ başa çatmayıb, demək ki, noyabr ayının, dekabr ayının əvvəllərinə qədər neçə yüz nəfər cinayət məsuliyyətinə cəlb edilib, nə qədər insan inzibati qaydada həbs olunub və onda məlum olar ki, bütün il ərzində az qala, mən təqribi indi belə gözümün qabağına gətirirəm rəqəbləri, haradasam 2 gündən bir həbsdən söhbət gedir. Bütün il ərzində gedir söhbət belə. Ona görə də belə bir şəraitdə əlbəttə ki, demokratik seçki imkanından danışmaq mümkün deyil. Seçki komissiyaları tam olarak hükümetin nezaretinde. Türkiye'de necədir vəziyyət? Deməli, bütün müxalifət partiyalarının, bütün partiyaların hamısının seçki komissiyasında həll edici səslə nümayəndəsi. Onun imzası olmadan protokol yazılmır. Təsəvvürünüzə gətirirsiniz də bizim də Azərbaycanda belə bir imkanımız olsun. Hər seçki komissiyasında bizim bir nümayəndəmizin olması imkanı. Türkiye'de vəziyyət necə idi? Parlamentdə parlamentin yarıya qədəri, 40 neçə faizi müxalifət, Türkiyənin böyük şəhərlərinin bələdiyyələri müxalifətin əlində, resurs problemi yox, müxalifət partiyaları dövlətdən 50-100 milyon dollar illik büdcə alırlar. İstanbul, Ankara, İzmir, Bursa və başqa böyük şəhər bələdiyyələri müxalifətin əlində. Rəqabətə baxın siz. Bütün miting meydanları açıq, müxalifət istədiyi bölgələrin hamısında gedib mitinglər keçirir. Bir yerdə deməli müxalifətçilərə daş atıldı, onda dərhal tədbiri görüldü. Söhbət belə bir rəqabətdən gedir. Siz belə bir rəqabəti nə zaman gördünüz Azərbaycanda? Türkiyənin ən böyük televiziyası, ən böyük
auditoriyası olan televiziyası Fox TV'de mütəmadi olarak müxalifət liderlerinin müsahibəsi. Yəni baxmayaraq ki orada da mətbuat tam azad deyil, jurnalistler var həbsdə. Amma ən böyük televiziya müxalifət mövqeyli və müxalifət liderleri saatlerle orada danışırlar. Siz Azərbaycanda bunu təsəvvür edə bilirsiniz. Azərbaycan televiziyalarında bilirsiniz mən sonuncu dəfə nə vaxt danışmışam? Artıq az qala özüm unutmuşam. 14 il bundan qabaq edir də 2009-cu ildə referendum ərəfəsində 10 dəqiqə ictimai televiziyada danışmışam. 14 ildir. 14 ildir Azərbaycan televiziyaları bizi ancaq təhqir eləmək məqsədi ilə ara bir göstərirlər. Yoxsa ki biz orada heç nə danışa bilmirik. Ölkədə bütün qəzet tamamilə sıradan çıxarılıb, saytlar sıradan çıxarılıb. Televiziyalar olub baxımsız, informasiya mühiti yoxdur ölkədə. Regionlarda siyasi həyat dondurulub, yoxdur. Siz necə təsəvvür edirsiniz ki, indi biz regionlarda böyük mitinglər keçirdik, Türkiyədə olduğu kimi. Mən buna çağırmışdım Azərbaycan hakimiyyətini. Azərbaycan hakimiyyəti tam əksinə, nəinki mənim çağırışıma cavab vermədi. Tam əksinə onu istisna edən bir qərar verdi. İndi bu qəfil ortaya atılmış seçki ondan ötürüdür ki, heç kim heç bir hazırlıq görə bilmədən, heç bir yumşalma olmadan, sərbəst toplaşma azadlığı olmadan, məhduslar həbsdə qala-qala, Azərbaycanın gündəmini, işgəncə halları, polis zorakılığı, məlumatları zəbt edən bir vaxtda Azərbaycan mediasının son qalıqları, o azad mətbuatın son qalıqları əzilən bir zamanda gətirib desinlər ki, biz təcili seçki keçirəcəyik, əziyyət çəkməyin, əvəzinizə özümüz səs də verəcəyik, sayacağıq, protokol da yazacağıq, belə bir seçkidən söhbət gedir və bu seçki deyil əslində. Ona görə də hesab edirəm ki, əlbəttə ki, bu şəraitdə keçirilən seçkilər demokratik ola bilməz. Azərbaycanda heç bir rəqabət imkanı yoxdur. Amma əlbəttə ki, bizim son qərarımız seçkilərdə hər hansı bir başqa digər motivlə iştirak edib etməməklə bağlı partiyanın müvafiq strukturlarında veriləcək və yer gəlmişkən seçkinin bax balaca bizə bir faydası deyib. Bizim hörmətli izləyicilərimiz bilirlər, biz yeni bir qurultay keçirməliydik partiya proqramını qəbul etməklə bağlı. İyun qurultayında bu barədə qərar vermişdik və siyasi partiyalar haqqında qanun da bunu bizdən tələb edir. Hələ Ədliyyə Naziri də məktub göndərib həmin bu proqramın qəbulunu bizdən istəyirdi. Amma Bakı Şəhər İcra Hakimiyyəti yer vermirdi. İndi seçki təyin olunandan sonra deyiblər ki, yaxşı yer verərik. Deməli, yaxın günlərdə bizim qurultayımız olacaq. Qurultayda da biz bu məsələlərə baxa bilərik. Partiyanın rəsmi qərarı olacaq. Amma açıq bunu səmimi şəkildə demək lazımdır. Mən hər zaman bizim xalqımızla çalışıram ki, səmimi olun. Azərbaycanda demokratik seçkilər üçün heç bir zəmin yoxdur. Azərbaycanda azad rəqabət üçün heç bir zəmin yoxdur. Azərbaycan xalqının açıq, azad iradəsini ifadə etməsi üçün ölkədə heç bir imkanlar yoxdur. Və əslində, hətta İlham Əliyevin vaxtında keçirilmiş seçkilərin də içində bu növbədən kənar seçkilər ərəfəsi vəziyyət ən repressividir.